Birincili anadan gəlmə immun çatışmazlıq sindromu insanın immun sistemində ağır pozğunluq nəticəsində yaranan yolxucu xəstəliklərə yüksək həssaslıq, allergiya, xoş və bəd xasiyyəli törəmələrə meyillik vəziyyətidir. Belə xəstələrdə fiziki inkişafda gecikmə, dəri və selikli qişalarda ekzema və irinli yaralar, təkrari atitlər və sinusitlər müşahidə olunur. Bu patologiyanın əsasında genetik defekt olduğundan immun sistemin orqanlarının və hüceyrələrin inkişafı pozulur və orqanizm hər hansı bir antigenə qarşı immun müdafiə reaksiyası yarada bilmir. 2013-cü ildən etibarən Azərbaycan Tibb Universitetində birincili anadan gəlmə immun çatışmazlıq vəziyyətlərinin öyrənməsinə başlanılıb. Tədqiqat qrupuna həkim immunoloqlar, pediatrlar, infeksionistlər, nevropatologlar və digər mütəxəssislər daxildir. İmmun çatışmazlığa şübhəli xəstələrin geniş kliniki və laborator müayinəsi aparılır, lazımi genetik analizlərin əsasında dəqiq diaqnoz qoyulur. Bu xəstələrin qeydiyyatı və monitoringi təşkil edilib. Hər il aşkar edilmiş xəstələrin ümumi toplantısı keçirilir. Ümumdünya Biç günü aprel ayının 22-29 arasında olur. Burada xəstələr və valideynlər həkimlərlə görüşür, suallarını verir, lazımi məsləhətlər alır. Eyni zamanda xəstələr arasında sıx əlaqələr və dostluq yaranır. Azərbaycanda immunologiya elmi nisbətən gənc elmi olduğuna görə onun çox böyük əhəmiyyəti var. Bütün ixtisaslı həkimlər bu elmi yaxşı bilməlidirlər. Orqanizmdə immun sisteminin iştirakı olmadan heç bir patoloji proses yarana bilməz. Son 4 il ərzində biz yeni bir elmi istiqaməti öyrənməyə başladıq. Uşaqlarda, yeni doğulmuşlarda, böyüklərdə immun sisteminin anadan gəlmə, genetik əsaslanmış patologiya bağlı xəstəlikləri öyrənirik. Bütün dünyada bu deməli xəstəlikləri öyrənilən xüsusi mərkəzlər var. Və belə xəstəliklərin əsas yaranma səbəbi hansısa təsirdən irsi olaraq ana bətnində orqanizm formalaşanda onda bir defektli gen yaranır. Bu defektli genlə bağlı olaraq immun sistemi normal müdafiə yarada bilmir. Belə uşaqlar doğulandan, ilk həftələrdən, ilk aylardan təkrarı və çox ağır gedən, heç bir ənənəvi müalicə tabi olmayan bir yoluxucu xəstəliklər keçirir. Tədricən bu xəstəliklər xroniki formaya çevrilir. Ən ağır formalarına deyəndə kombinə olunmuş immun çatışmazlıq olduqda belə uşaqlar adətən müalicəsiz 2 yaşa qədər vəfat edirlər. Hal-hazırda 4 il ərzində biz immun defisitlərə şübhəli 300-dən çox böyük və uşaqları müayinə etmişik və onlardan 90 insanda daimi qorunan uzun müddətli immun patologiya aşkar etmişik. İndiyə qədər nəinki Bakının bütün rayonlarında, biz hər yerdə, poliklinikalarda biz seminarlar aparırıq və hətta bu il daha Bakıdan qırağa da çıxdıq. Gəncədə, Sumqayıtda biz yenə belə həkimlərlə seminarlar apardıq və görürük ki, indi bizə göndərilən xəstələr doğrudan da ilkin mərhələdə orada müayinə olunurlar, ixtisaslaşdırılmış müayinə üçün bizə göndərilir. Və mən görürəm ki, immunologiya doğrudan da bir praktiki bir tibb elmi kimi Azərbaycanda inkişaf eləməyə davam edir. Görüşlər zamanı uşaqlar əylənir, bir yerdə yemək yeyir, klonlarla oynayırlar və yarışlar keçirirlər. Hər bir uşağa hədiyyə verilir.
Bu il ilk dəfə Tehranda keçirilən xəstə uşaqların birinci beynəlxalq rəsim müsabiqəsində bizim pasiyentlərimiz də iştirak edib. Xəstə uşaqların birinci beynəlxalq rəsim müsabiqəsi. İncəsənətin köməyi ilə sağlamlığa yardım edə, döyürən ürəklərə gülüş bəxş edir. Müsabiqədə bir çox ölkələrdən təqdim olunan 920 rəsimdən yalnız 30-u seçilərək qalib olmuşdu. Onlardan biri də 4 yaşlı Əliyeva Məryəm olmuşdu. Qalib olan rəsimlər oktyabr ayında bir çox ölkədə, o cümlədən Azərbaycan Dövlət Rəsim Muzeyində də nümayiş olunacaq. Belə görüşlər ənənəvi xarakter daşıyaraq hər il aprel ayında bütün dünyadakı kimi Azərbaycanda da keçiriləcək.